Salam əziz dostlar, əziz tarix sevərlər. Bu videoda mən sadalamaq istəyirəm ki, Ruslar Azərbaycana işğal edəndə nə qədər itki verib? Ən azı, yəni video söhbət gedir, mənbələrdə bildirilən ən azı. Ən birinci Ruslar 1800-ci illərdə İrəvan xanlığını, hətta Rusiya-İran müharibəsi başlamazdan əvvəl İrəvan xanlığı hücum eləyəndə Sisyanov 200 nəfər əsgər itirib. Sonraki illərdə birinci, ikinci Rus-İran müharibələri dövründə 4 dəfə düz Ruslar İrəvan xanlığını hücuma keçiblər. 4 dəfə, 3 dəfə mühasilə ola bilməyiblər. Hər dəfə Abbas Mirzə kömək gəlib ola bilməyiblər. Ən böyük itkiləri Ruslar İrəvan yaxınlığına demək olar ki verib. Və 1804-cü ildə birinci dəfə İrəvanı mühasirə eləndə Abbas Mirzənin ordusu ki, Fətəli Şah da kömək gələndə demək olar ki, Ruslar 700 nəfər əsgər itirib. İkinci dəfə 1804 il sonra 8-ci ildə hücuma keçəndə İrəvan qalasını almaq istəyəndə 1500 əsgər itirib. Üçüncü dəfə ikinci Rus İran müharibəsi dövründə mühasirə alırlar İrəvanda. Onda 1100 əsgər itiriblər. Bir dəfə 700, bir dəfə 1100, bir dəfə də 1500. Sonra bundan başqa Gəncəni Ruslar alanda hardasa 250 nəfər əsgər itirib. Zarbalıkənə birinci dəfə hücum eləyəndə 50 nəfər əsgər itirib Rus 50 nəfərə yaxın Rus ordusu. İkinci dəfə düz 500 nəfər əsgər itirib Zarbalıkənə 1805-ci ildə. Hətta Rus general Bulqakov öldürülüb həmin döyüşdə. Hətta başqa bir general Sisyanov Bakı yaxınlandı. Azərbaycanda çox generallar olub Rusların. Sonra Şəki xanı 1800-cü illərdə Rus qoşunlara qarşı 8 döyüşəndə 50 nəfər Rus əsgəri öldür. Hansı ki, Şəki xanı ondan İrana qaçır, 50 nəfər. Talış Lənkəran qalasını alanda Ruslar 950 nəfər əsgəri etdirir. Sonra Cavanmut döyüşündə Abbas Mirzə qarşı Azərbaycanda Muğan tərəfdə Ruslar yenə 950 nəfərə yaxın əsgər itirib. Lisanoviçin dəstəsini Abbas Mirzə Qarabağda geri 30-larında hardasa 200 nəfərə əsgər itirib Ruslar. Sonra bundan başqa ikinci Rus-İran müharibəsi dövründə Abbas Mirzənin ordusuna qarşı Ruslar Şəmkirdə bir də Gəncə yaxınlarında birisi də qələbə çalıb. İki döyüşdə hardasa 250 nəfər Ruslar əsgər itirib. Aslandız döyüşündə yenə az əsgər itirib Ruslar. 27 nəfər Ruslar əsgər itirib. Ümumiyyətlə, sonra bir Quba xanı Şeyxəli xana qarşı da. Hardasa Rusların 5 döyüşü olur. 5 dəfə Şeyxəli xana onlarla döyüşüb. 2 dəfə qələbə çalıb, 3 dəfə məğlub olub. Bir döyüşündə cəmi hardasa 350 nəfər əsgər itirib Ruslar. Olan Şeyxəlinə qarşı bir döyüşdə. 3 nəfərə 4 döyüşündə bilinmir. Yəni bu videoda ən azı hesablamalara görə ən azı Ruslar Azərbaycanı işğal eləyəndə 7000-ə yaxın əsgər itirib. Ən azı mənbələrdə yəni bildirən. Yəni məsələn, yəni burada hamısı bildirilmir. Məsələn, Qubalı Şeyxəli xana qarşı bir döyüşdə 350 nəfər əsgər itirib Ruslar, amma 4 döyüşdə yəni mənbələrdə bildirilmir. Tərəf nə qədər Ruslar itki verib. Sonra bundan başqa Qarabağda ümumiyyətlə çox döyüş olub Abbas Mirzəyə qarşı. Uğurlu əməliyyatlar olub Abbas Mirzə, İran sərkərdəsi, şahzadə. Sonra, yəni sadaladığım kimi, İrəvan yaxınlığında 3 dəfə Ruslar geri oturdurlar. 1500, 1100, bir də 700 nəfər əsgər itiriblər. Amma İrəvanı alanda nə qədər əsgər itirilir, məsələn, deyilmir mənbələrdə. Bu qədər demək olar ki, ən azı Ruslar Azərbaycanda 7000 əsgər itirib. Amma bu ən azı da mənbələrdə bilər. Hətta bundan da çox ola bilər. Dinlədiyiniz üçün sağ olun.